Mən səsini eşidən bütün xalqımdan, dünyanın bütün hər yerində yaşayan soydaşlarımızdan kömək istəyirəm. Biz övladımızın sağlığı uğrunda bu yola çıxmışıq. Gücümüz çatmasa da bu məbləğə, sizlərə güvənərək biz bu yola çıxmışıq. Çox xahiş edirəm. Gec olmadan, səhvin daxili orqanları zədələnmədən onu sağlığına qovuşdurmaq üçün bizə kömək olur. Çox xahiş edirəm, səsimə səs verin. Dəyərli izləyicilər, hazırda talasemiya xəstəxanasındayıq. Gördüyünüz kimi Səid Namazlı çox ağır durumdadır. Onun çox ciddi əməliyyata ehtiyacı var. Anası, atası başının üzərindədir. Vəziyyəti çox ağırdır. Qan köçürülür hazırda ona. Anasının sizinlə fikirlərini bölüşməsini istərdik. Mən Səidin anasıyam. Övladım 1 yaş 8 aylıqdır. Götür təhsil yanının ağır formasından əziyyət çəkir. 3 həftədən bir qan köçürtmənin həyatına davam edir. Səidə təcili olaraq ilik köçürtmə əməliyyatı gərəklidir. Səid tam olaraq əməliyyata hazırdır. Səidə əməliyyatdan ayıran tək şey əməliyyatın məbləğidir. Bizim buna gücümüz çatmır. 95 bin dolar ilik köçürtməsi üçün məbləğ lazımdır. 2 donalı tapılır. Ancaq məbləği toplaya bilmirik ki, Səidə əməliyyat elətdirib sağlığına qovuşduraq. Hansı xəstəxanada kömək olunacağına söz verilib? Türkiyədə Medipal Park xəstəxanasında əməliyyat olunmalıdır. Biz xeyirxah insanlar sağ olsunlar, məbləğin 41.500-ünə köməkini göstərməyə söz verdilər. Ancaq qalan məbləği biz toplamalıyıq. Bu məbləği toplamaq üçün də bizim xeyirxah insanlara, xalqın, vətəndaşların köməyinə ehtiyacımız var. Uşağınız nə vaxtdan xəstə oldu xanım? Nə vaxt bildiniz ki, ilik çatışmamazlığı var? Səid artıq 6 aydan etibarən qan problemləri başladı və 8 aylığında diaqnoz qoyulubdur. Biz qan köçürtməyə başlamışıq. Ancaq 6 aylığına qədər normal idi. Ondan sonra artıq zəifləməyə başladı, çəkilirdi, qızdırması düşmürdü və sonra diaqnoz qoyulub, biz qan köçürtməyə başladıq. Yəni, burada heç həkimlər kömək olunacağına söz vermirlər? Ancaq qardaş bacıdan donor olarsa Azərbaycanda əməliyyat mümkündür. Ancaq Səidin 4 yaşında qardaşı var, yoxlatdırdıq, ancaq 50% uyğunluq oldu. Bununla da əməliyyat mümkün deyil. Ondan sonra Dünya Bankına müraciət elədik və Səid üçün donor tapıldı, çox şükür olsun. Allah özü kömək olsun. Nəsə sözünüz var mı xanım? Xalqımıza, xeyirxah insanlara bir müraciət etmək istəyirsiniz mi? Bəli, mən səsimi eşidən bütün xalqımdan, dünyanın bütün hər yerində yaşayan soydaşlarımızdan kömək istəyirəm. Biz övladımızın sağlığı uğrunda bu yola çıxmışıq. Gücümüz çatmasa da bu məbləğə, sizlərə güvənərək biz bu yola çıxmışıq. Çox xahiş edirəm. Gec olmadan, səhvin daxili orqanları zədələnmədən onu sağlığına qovuşdurmaq üçün bizə kömək olur. Çox xahiş edirəm, səsimə səs verin. Nə qədər müddət ərzində həkimlər əməliyyat olunacağını deyirlər ki, bu pul bu müddətdə yığılmalıdır təcil olaraq? Artıq 3 gün əvvəl biz həkimlə görüşmüşük, Səidə əməliyyat edəcək həkim Medipal Park xəstəxanasında Akif Hocadır. Həkim söyləyib ki, Səid tam olaraq əməliyyata hazırdır. Bir dənə məbləğimiz çatışmır ki, əməliyyat olunsun. Donor hazırdır, uşaq da tam olaraq hazırdır. Həm yaş cəhətdən, həm kilosu buna əl verir. Yüksək məbləği toplamalıyıq. Və məbləğ geç toplansa donor imtina edir. Artıq biz bir dəfə donor itirmişik, ikinci dəfə donor tapılır. İnşallah ki, ümid edirəm ki, bizə dəstəyini əsirgəməyəcək xalqımız, bizə kömək olacaqlar ki, biz Səid sağlığına qovuşduraq. Neçə gün vaxt verib donorun sizə ki, deyirsiniz ki, bir dəfə donor itirmişik? Və 3 ay müddəti idi artıq. Donor imtina elədi. 3 ay ərzində biz məbləği ödəniş eləməli idik. Toplaya bilmədiyimizə görə donor imtina etdi. İndi yenidən Almaniyadan donorumuz var. Hələ ki, bizi gözləyir. 2 ay müddət yəni gözləyəcək. Yenidən 2 ay müddət gözləyəcək. Bu müddət ərzində biz Səid əməliyyat olunmalıdır. Ümumiyyətlə, həkimlər əməliyyat olunmayacağı təqdirdə Allah uzaq eləsin. Nə deyirlər sizə vəziyyətiniz barədə? Qan köçürtmədən yaşaması mümkün deyil Səidin.
Ancaq hər köçürülən qan sədin daxil orqanlarına ziyanır. Dəmir artır, sümüklər genişlənir. Sədə tam olaraq üzündə sümükləri dəyişilmişdir. Qan köçürüldükdən sonra biraz üzündə normallaşır, normal uşaq sifətində olubdur. Qaraciyər və dalağında genişlənmələr var. Get-gedə deformasiyalar olur. Həm xarici görünüşündə, həm daxili orqanlarında. Böyükcə də bunlar artır. Yəni Allah uzaq eləsin, Allah pis şeyləri uzaq eləsin. Amin. Hər uşaqda bir cür olur. Səhidin yaşıqları var ki, onlar 50 gündən bir qan köçürür. Ancaq biz səhidə 3 gündən bir qan köçürür. Onun orqanizmi əl verir, qanı saxlamır. Bu qan köçürmək üçün nə qədər vəsait xərcləyirsiniz xanım? Bunu ödəmək üçün imkanlarınız varmı? Dövlət sağ olsun, təhsil mərkəzində qanla təmin olunuruq. Qan gəlib sifariş edirik və qanla təmin edirlər. Köçürür, 3 həftədən bir səhidin qanı köçürür. Heç bir xərcimiz çıxmır. Başqa nəsə sözünüz var mı yenə? Tək sözüm, tək istəyim xalqımdan səsimə səs versinlər, övladımın sağlaması üçün bizə kömək olsunlar. İstəyirəm ki, səhid sağlam büyüsün, xeyir bir övlad olsun. Bütün xalqına ümid edirəm ki, səsimə səs verəcəklər. Çox sağ olun. İnşallah Allah özü bir daha kömək olsun xanım. Cənnətini axtaram. O mənim qarşımda.